Masallı rayonunda Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyinə həsr olunmuş taekvando idman növü üzrə açıq rayon birinciliyi keçirilib. Masallı regional taekvando mərkəzində baş tutan yarış rayon gənclər və idman dərəsinin təşəbbüsü ilə təşkil olunub. Birincilikdə region komandaları ilə yanaşı Bakı və Sumqayıt şəhərlərindən də idmançılar qatılıb. Rayon birinciliyində taekvandoçular beynəlxalq qaydalara uyğun mübarizə aparıblar. Yeniyetmə və uşaqlar arasında keçirilən yarış eyni zamanda hazırlıq xarakteri daşıyır. Bu arada qalib gələcək idmançılar Gürcüstanda keçiriləcək beynəlxalq turnirdə iştirak etmək şansı qazanacaqlar. Uşaqlar və yeniyetmələr arasında 200-ə yaxın idmançılardır. Bakının 2 komandasıdır, Sumqayıtın 1 komandasıdır, Cəlilabadın 2 komandasıdır. Sonra Lənkəranın 2 komandasıdır, bir də Masallı komandası. Yekündə bizim indi Gənclər İdman İdarəsi tərəfindən uşaqlara diplomlar, kiçik hədiyələr yəni veriləcək.